Sentyabrın ikisinde Prezident İlham Əliyev Cəlilabadla Lənkəran səfəri çərçivəsində Ələt-Astara yolunun açılışını edib. Sonra Prezident Cəlilabad rayonuna gəlib. İlkin olaraq Prezident Heydər Əliyev parkında ümummilli lider Heydər Əliyevin xatirəsini yad etdi. Daha sonra Cəlilabad rayon icra hakimiyyətinin başçısı rayonda görülən işlər barədə Prezidentə məlumat verdi. Həmçinin Prezident Günəşli Ağrı Memcədə aparılan işlərlə tanış oldu. Cəlilabad rayonundan sonra dövlət başçısı Lənkəran şəhərinə gəlib. Prezident Lənkəranda Xəzər Palazi kompleksinin açılışında iştirak edib. Daha sonra Prezident Astara çay, MMC-nin çay plantasiyalarla tanış olub.